Aparıcı Tariq Əliyev Prezident İlham Əliyevin imzaladığı əfsərəncamı ilə azadlığa çıxan sabiq Səhiyyə Naziri Əli İnsanovu sərt tənqid edib. Tolik şəxsi Instagram səhifəsində bunları yazıb. Deyirəm, bu Əli İnsanov indi nə yaman jurnalistlərə əzizlərim deyir. Yadından çıxıb 14 il qabaq xanıma rədd ol dediyi sözlər, milyonları yiyib üstündən su içib, indi də Amerikaya çox sağ ol deyir. Səni gərək ömürlük məhkum edərdilər. İlham Əliyev istəməsəydi, sən hələ bir 14 ildə yatacaqdın. Amerika sənə görə Azərbaycanla münasibətlərini pozmayacaqdı. Çünki özünü sınmış kimi göstərmək istəməyən sənin kimilər bilirsiniz ki, bu xalqın nə sevgisini, nə də hörmətini qazanmamısınız. Amma kaş sənin yerinə orada hansısa cavan, heç olmasa bir il tez azadlığa çıxardı.